Azərbaycanda 572 yeni koronavirus infeksiyasına yoluxması faktı qeyd alınıb, 364 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, 8 nəfər vəfat edib. Hazırki dövrədəki ölkəmizdə 18684 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 10425 nəfər müalicə olunaraq sağalıb, 228 nəfər vəfat edib, 8031 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Bugün 6976 koronavirus testi aparılmışdır.